da bilmirəm, ürəyimdəsən. Sönmə zəfərli deyil, Heydər, Əli, mələklər qoynunda imdada çatan, haqqı nicat olun, haqqı anladan, bu müqəddəs yolla təhcəcan atan, ilahi qüvvət. Gözlərində açılır bu millətin səhəri. Sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmində yerdə səhvalarda gül açır. Üstün açırdı bunun kəndi şəhəri. Güneş dolur elə bir parda çəkilir adım. Dosta səxarət gəlir, gözü kör olur yadım. Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığı